Ali Hasanoğlu döneminde bu işleri bunlar yani İran'ın xəfiyyə orqanları, İran'ın İran'a məxsus medyaların ayaqları açıq, əlləri açıq. 2004-cü ildən sonra mediaya nəzarət edən Ali Həsənov ölkədə İrandan maliyyələşən media orqanlarına şərait yaratmağa başlayıb. Bu sözləri Kanal 13-ə müsahibəsində SMTV-nin rəhbəri jurnalist Cavad İsmailbəyli deyib. O, 2004-cü ilə kimi hətta hakimiyyət qəzetlərində Güney Azərbaycanla bağlı yazıları yaza bilsələr də bu tarixdən sonra qadağaların başladığını qeyd edib. Heydər Əliyev dönəmində mən özüm şəxsən Azərbaycandaydım. O zaman Güney Azərbaycana daha çox yer verilirdi. O zaman biz Güney Azərbaycan adına ofislər açıq. O zaman dövlətin özün, yəni hakimiyyətin özünün yaxın qəzetlərində bütün Azərbaycanın xəritəsi ilə biz oradan sahibələr verirdik. Biz o Güney Azərbaycanın həqiqətlərini çatdırırdıq. Amma mən bilmirəm, mən 2004-dən etibarən gəlmişəm, Amerikada yaşayıram. Və ondan sonra mən hər halda Azərbaycan mediasını izləyən bir şəxsəm. Gördüm ki, yavaş-yavaş bunları sıxışdırıblar və sonra nəhayət ki, bəlli oldu ki, Əli Həsənoğlu dönəmində bu işləri bunlar, yəni İranın xəfiyyə orqanları, İranın İrana məxsus mediaların ayaqları açıq, əlləri açıq, hər imkanatı ixtiyarlarında, hətta İrandan maliyyə yardım alan müəyyən orada saytlar, qəzetlər planlar da olur. Siz yəqin ki, Aynes kanalı yadınızdadır. Bəli. Aynes kanalı bir serial yayırdı, İmam Əli. O serial dini serial deyildi. Yəni o dizidi, İranın İrana məxsus, o şüubi cəryanını yayır. Şüubi ilə şiəçilik fərqlidir. Şuubinin anlamı, mənası, yəni anti-ərəb, anti-türk. Bax, bugünkü hakimiyyət onun üzərində qurulub.